Mən ateş səsi eşitdim. Səs gələn tərəfə çatanda gördüm ki, 9 nəfər öldürülüb. Bu tarixlərdə həmin şahidlər öldürdü. Sandstrom, 1997-ci il yanvarın 20-si Santa Fe'də. Alan isə həmin ilin 10 fevralında Houston'da öldürülüb. Sən gördün, Chapman onları necə gülələdi? Sən isə deyirsən ki, yox, sir, görmədim. Tələbələr təsadüfən əlaqə olmuşdular. Çünki Amerikalı əsgərlər onların orada olduqlarını bilmirdilər. İşin üstünü örtmək üçün hərbçilər üsyançıları günahlandırdılar. Və Las Colinas'a başçını tapmağa yollandılar. Amma onlar yaxşı bilirdilər ki, başçı artıq ölüb.